Filipin'də hərbi təyyarə qəzaya uğrayıb. Bu barədə ölkənin hərbi qüvvələri məlumat yayıb. Hadisə zamanı təyyarədə 85 nəfər olub. Ölkə ordusunun generalı Sirilito Sobehana bildirib ki, qəzaya uğrayancı 130 təyyarəsinin alovlanan qalıqları altından 40 nəfər xilas edilib. Hadisə nəticəsində 17 nəfər həlak olub. Qeyd edilir ki, hadisə təyyarə Sulu əyalətinin Hol adasına eyni şədərkən baş verib. Hadisə yerində xilas edicilər işləyir. Biz onların həyatının xilas olunması üçün dua edirik, general deyib.